Bugün saat 11:00-da 2023-2024-cü tədris ili üzrə məktəbə hazırlıq qruplarına qəbul üçün qeydiyyat başlanır. Elm və Təhsil Nazirliyindən Muğan TV-yə bildirilib ki, proses məktəbə qəbul.edu.az elektron sistemi üzərindən həyata keçiriləcək. Azərbaycan bölməsi üzrə məktəb və müəllim seçimi avqustun 11-i saat 11:00-da, tədris digər dillərdə aparılan bölmələr üzrə məktəb və müəllim seçimi isə avqustun 15-i saat 11:00-da aktiv ediləcək. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.